Mən mənsibli Elşad Nəbov, Bərdə rayonu Gəlinəkənd sakini. Abdullayev Nəbi mənim atamdır. Bu Kəpəz kooperativi Abdullayev Nəbiyə məxsusdur, Kəpəz kooperatividir. Demək burada olubdur 15 metrin 15 metrə, 225 kvadrat mağazin. Bak burada yerləşir. Bir dakika zahmet olmasa, bak bunun orası da kalır. Burada yerləşirdi 4 metrin enində darvaza. Önündə əl qapısı. Bak orada olubdur ambar, bir də çörək sexi. Çörək sexinin sol hissəsində də transformator, 250 lik transformator yerləşirdi. Bunların heç biri yoxdur, hamısını aparıblar. Saxta yoldan saxtalaşdırıblar. Bak burada mənə aid olan, mənim atama Abdullayev Nəbiyə aid olan sənədlərdir. Buyurun, zəhmət olmasa bunu tutun bir dəqiqə. Baxın, aparatdan, icra hakimiyyətindən, polisdən, şəhadətnaməsi, nizamnaməsi, xəritəsi, hər bir şey var. İsaf Qıdadi, dünən mən İsaf Qıdadinin yanında oldum, cənab başçının. Ki, cənab başçı, siz mənə atama məxsus olan məhsəni niyə söymüşsünüz? Nə eləmişsiniz, hara eləmişsiniz? İsaf Qıdadi mənə cavab verdi ki, İsaf Qıdadi mənə dedi ki, buranı mən 108 minə almışam, saxta yolla bəli sənədləşdirib bələdiyə, Qarda rayonun Gəlinəkənd bələdiyəsi ilə birləşərək, mənim atamın əmlakını mənimsəyiblər. Söküblər, raboru olubdur burada, daş raboru da olubdur, bax oradan bura, atlananın yanında. Mən bilmirəm ki, mən müraciət edim. Bizim dövlət var, dövlətimizin başçısı var, prezidentimiz dəfələrlə deyib ki, məmurlar öz başınalıq etməsin. Mən xahiş edirəm cənab prezidentdən, hörmətli Mehriban xanımdan, mənə köməklik eləyin. İsaif Qıdadi mənim torpağımı mənimsəyib. Transformatorum da olub, onu da götürübdü, aparıbdı. Mən İsaif Qıdadiyə deyəndə ki, mənim atama məxsus olan torpağı mənə qaytarın. Bələdiyəni çağırdılar. Bələdiyə gəldi, İsaif Qıdadi ilə girdi görüşməyə. Görüşdükdən sonra məni çağırdılar və mənə dedilər ki, get hara gedirsən get, bu torpaq mənə aiddir. Məni başa salın görüm. Atam övladına ev də ala bilər, maşın da ala bilər. O əmlakı, mən də atımdan qalan bura olubdur, söküb aparıblar. Kimin xoşuna gəlir, hansı bir məmursa, gəlsin kimisə balasının evini, obyektini söküb aparsın, qarxsın, talan etsin və desin ki, yaxşı eləmişəm. Xahiş edirəm, cənab prezident, mənə dəstək olun, mənə kömək olun. Kənd bələdiyyəsinin və icra başçısı İsaif Qıdadinin öz başınalığına son qoyasınız, cənab prezident. Xahiş edirəm sizdən. Mənə dəstək olun və gəlin yoxlayın, komissiya təşkil edin, İsaif Qıdadi Bərdədə heç kimi qoymayın, Bərdə cəmaatda qaçır.